Hazırda bizim əsas məqsədimiz işğaldan azad olunmuş ərazilərin bərpasıdır. Bunu Prezident İlham Əliyev Avropa Yenidənqurma və İnkişaf Bankının yeni prezidentini video formatda qəbul edərkən deyib. Ermənistan tərəfindən demək olar ki, 30 il davam edən işğal nəticəsində hər şeyin dağıldığını xatırladan ölkə başçısı bildirib ki, Azərbaycan 10 min kvadrat kilometrdən böyük bir ərazini yenidən qurmalı olacaq. <Sessizlik> declaration uh... müharibənin faktiki sonu olan bəyanatın imzalanmasından yalnız 4 ay keçməsinə baxmayaraq biz artıq işlərə başlamışıq. Biz indi beynalxaq hava limanı tikirik. Avtomaqistralar tikirik. Dəmir yolu xətlərini inşa edirik. Artıq başlamışıq. Bu ilin sonuna kimi bütün Qaraqabğ ərazisi üçün demək olar ki 100% enerji təchizatını tamamlamağı planlaşdırırıq və bizim bir çox başqa planlarımız var. Əlbəttə ki, bu məsələlərdə biz Avropa Yenidənqurma və İnkişaf Bankı ilə əməkdaşlığa güvənirik. Mən artıq işğaldan azad edilmiş torpaqları yaşıl enerji zonası kimi elan etmişəm. Biz əsasən bərpa olunan enerji mənbələrindən su, günəş və külək mənbələrindən istifadə etməyi planlaşdırırıq. Bizim böyük beynalaxaq enerji şirkətləri ilə yaxşı iş təcrübəmiz var. Yerə gəlmişcən Avropa Yenidənqurma və İnkişaf Bankı bu investisiya layihələrinin maliyyələşdirilməsində iştirak edir. Ümid edirik ki, eyni təcrübə azad edilmiş ərazilərdə də tətbiq olunacaq, çünki orada bəlkə də olan enerji mənbələri baxımından böyük potensial var. Başqa sözlə, bu Azərbaycanın və regionun inkişafında yeni bir dövür və ya hətta yeni bir eradır in renewable energy sources. In other words, it's a new period or even new era in development of Azerbaijan and development of the region. Prezident bildirib ki, 30 il davam edən Dağlıq Qarabağ münaqişəsi öz həllini tapdıqdan sonra regional inkişaf, regional əməkdaşlıq, bağlılıq üçün yeni imkanlar var və Azərbaycan bunlara hazırdır. Biz əməkdaşlıq, düşmənçilik səhifəsini geridə qoymaq, regionda daha yaxşı vəziyyəti və daha da proqnozlaşdırıla bilən vəziyyəti təmin etmək üçün qonşularımızla dürüst şəkildə işləməyə hazırıq deyə ölkə başçısı vurğulayıb.